İranın Reşd şəhərində qardaş 18 yaşlı bacısı və sevgilisini diri diri yandırıb. Bigaz telegraf komandan xəbər verir ki, bu barədə İranın hüquq mühafizə orqanları məlumat yayıb. Məlumatə görə qardaşın ev yandırması nəticəsində içəridə olan sevgililər ağır xəsarətlərlə xəstəxanaya çatdırılıb. Açin qızın həyatını xilas etmək mümkün olmayıb. Hadisənin qıscanclıq zəminində baş verdiyi bildirilib. Belə ki, qardaş bacısının sevdiyi adamla evlənməsinə qarşı olub, lakin bunu əngəlləyə bilməyib. Buna görə o, bacısı və sevdiyi şəxsin atasının evində olduğunu öyrəndikdən sonra ora gedib və evi yandırıb. Nəticədə 18 yaşlı qız və Sevdiyi kişi ağır yaranın xəsarəti ilə xəstəxanaya çatdırılıb. Qızın öldüyü bildirilsə də, sevgilisinin vəziyyətinin necə olduğu barədə məlumat verilməyib. Qardaş hadisədən qısa müddət sonra həbs edilib. O bu cinayəti törətməyə səbəb kimi bacısının özündən 12 yaş böyük kişi ilə alay qurmasına qarşı olmasını göstərib.